Deyirəm, onun bu hərəkətlərindən sonra, onun belə böyük hörmətsizliyindən sonra, mənim zəhmətimi belə ucuz qiymətləndirdiyinə görə, uşaqlarıma ləkə yaxdığına görə, mənə ləkə yaxdığına görə o uşağı ona heç vaxtı verməyəcəyəm. Ölüm var, dönüm yox. Sizdən bir rica edirəm. Bir ana kimi, bir küçük ana kimi, mənim uşağım da alıb verilsin mənə. Bu xanım uşağı da alıb verilsin, buna nə olar? Başqa heç istəmirəm. Başqa heç istəmirəm sizdən. 44 günlük miracımı istəyirəm mən sizdən. Bunun balasını istəyirəm mən sizdən. Analardan ayırmayın, nə olar? Anadan bala ayrılmaz. Nə olar, biləcəksiniz. Yalvarıram sizə. Ayaqlarımız qaldı dəlim. Mən balamı da alıb verin, bunun balasını da alıb verin. Ne kadar ana olsanız da ananın yerini verə bilmərsiniz. Mənə yox. Ananın yerini verə bilmərsiniz. Ne kadar ana olsanız da. Ana başqadır. Ana doğub onu, ana. 9 ay bətrində saxlayan ana doğub onu. 9 ay bətrində saxlayan. Sən biyoloji anasın. Bu ama bir ana da ana, ana. Ana doğur onu. Siz ne kadar saxlasınız da bunun yerini verə bilmərsiniz. Mənim yerimi verə bilmərsiniz.